Biz mütləq qiyməti olan verilmiş bərabərliyi həll edəcəyik. Gəlin iki halı nəzərdən keçirək. Fərz edək ki, 2 çıxılsın 4 vurulsun x ifadəsi mənfi olmayanda. Onda bərabərlik bu şəkil alır. Biz bu bərabərliyi həll edirik. Burada mənfi 2 ədədi ilkin şərti ödəyir. Odur ki, bərabərliyin həllidir. İndi isə tutaq ki, 2 çıxılsın 4 vurulsun x 0-dan kiçikdir. Onda bərabərlik bu şəkil alır. Biz bu bərabərliyi həll edirik. İki ədədi fərz edilən şərti ödəyir. Deməli, bərabərliyin həllidir.